qədrimi bilmədiyin üçün studiyamızda. Show Business qaynayır, yenə də xəbərlər var. Prosa zərgərliyin bir çıxışı dinlədim, xoşuma gəlmədi. Hamı da gəlib çıxıb müğənni olub, məşhur olur. Adam gördüyü işə görə heç bir zaman peşman olmamalıdır. Əsas odur ki, etdiyin işi düzgün şəkildə edəsən. Axı bunu paylaşıb siləcəkdirsə, niyə paylaşırdı? Deməsəm olmaz. Bugün saat 10:00-da Space'de.